Salam köhnə dostlar, xoş gördük. Ata TV kanalı bugün canlı yayımda sizinle görüşe gelip ve bu görüşün aparıcısı yine de Ata TV'nin direktörü Kərimov Yaşar Əli Bayramoğlu'dur, Yaşar Şirvani'dir. Mövzumuz ise Azərbaycanın siyasi ve ictimai xadimi, Azərbaycanın leydisi Mehriban xanım Əliyevanın ad günü ilə əlaqədardır. Bilirsiniz ki, dünyanın hər yerindən həm siyasi xadimlər, həm ictimai xadimlər artıq bir neçə gündür ki, Mehriban xanıma təbriklər göndərirlər. Biz də bir media qrupu olaraq, bir vətəndaş olaraq Mehriban xanımı ad günü münasibəti ilə təbrikə qoşulduq və bu təbrikin daha da diqqətə layiq olması üçün bugün Milli Azərbaycan Televiziyası MAT TV-nin təsisçisi Rəsafil Bayramovun öz ekibi ilə bir yerdə hazırladığı, Mehriban xanımın ad gününə hazırladığı bir jurnalla gündəmə gəldik. Bu da jurnal Mərhəmət İlahəsi adı ilə başlayır. Bugün həmin jurnalın təqdimat mərasimi oldu. Burada Mehriban xanımın həyat və yaradıcılığını, ictimai siyasi görüşlərini paylaşan müəlliflər iştirak edirdilər. Qonaqlarımız da vardı. Bəndəniz də orada iştirak edirdi. Çox gözəl, möhtəşəm bir təqdimat mərasimi keçirildi. Yazılarında diqqətə layiq məsələlərdən danışan müəlliflər burada da öz ürək sözlərini söylədilər. Bunlar Hacı İlham Qurbanoğlu, Səda TV-nin direktor müavini, Yeganə Qəhrəmanova telefon vasitəsilə təbrik elədi, filologiya üzrə fəlsəfə doktoru, Səkinə Bayramova, o da deməli filologiya üzrə fəlsəfə doktoru, dosent, Azərbaycan Türk Xalqları Qardaşlığı Birliyinin sədri, Almaz Yaşar, MAT TV-nin baş direktoru, o cümlədən Zərdabdan təşrif gətirmiş Tapdıqov Məhərrəm Əhmədoğlu öz ürək sözlərini söylədilər Mehriban xanıma. Bir daha can sağlığı, uzun ömür və təqdirə layiq sayılan işlərində ona müvəffəqiyyətlər arzuladılar və bir inamla qeyd etdilər ki, Mehriban xanım Azərbaycan xalqının rifahı üçün bugünə qədər çalışdığından daha çox işlər görəcək inşallah. Buna inanırıq, buna xalqımız da inanır və Mehriban xanımı bir daha ad günü münasibəti ilə kollektiv adından, media adından, bütün xalqımız adından təbrik edirik. Ona uzun ömür, can sağlığı arzulayırıq. Bir ana kimi də, ictimai xadim kimi də, siyasi xadim kimi də Allah onu Azərbaycandan əksik eləməsin. Allah onun, xalqın ona olan inamını itirməsin inşallah. 100 il yaşasın.